Əvəzə, bir neçə gün öncə Azərbaycanda növbəti aksiya baş tutdu. Bu aksiya ətrafında söz-söhbətlər isə təbii ki, hələ ki səngimir. Belə deyək, Əli Kərimin döyülməsi, eyni zamanda polisin rəftarı və son olaraq Mir Şahinin yaydığı səs yazı. Ümumiyyətlə, istəyərdik bu məsələlərə ümumi bir fikrinizi bildirəsiniz, sonra detallara keçərik. Mən bu haqda bir neçə dəfə də yazmışam, status yazmışam. Mənə elə gəlir ki, 19 oktyabr hadisəsi Azərbaycan siyasi tarixinin milad tarixlərindən biridir. Yəni, indən sonra heç bir şey 19-u oktyabrdan əvvəlki kimi olmayacaq. O mənada ki, Azərbaycan hakimiyyəti, Azərbaycan siyasi elitasına daxil olan ana müxalifət partiyası kimi qəbul olunan bir partiyanın etiraz elektoratına başçılıq edən bir siyasi şəxsiyyəti çox ağır, tərbiyəsiz, dövlətçiliyə yaraşmayan, uyğunsuz bir şəkildə təhqir edib. Yəni, bunu Azərbaycan hakimiyyəti başda birinci şəxs olmaqla, təbii ki, İlham Əliyevin olmaqla hesabını və hesabatını Azərbaycan xalqına verməlidirlər. Mən hesab edirəm ki, Azərbaycan xalqı da elliklə Əli Kərimlini müdafiə etməlidir. Mən onun siyasi missiyasına, Əli Kərimin siyasi görüşünə, müxalifətçilik düşüncələrinə qarışmadan deyirəm bunu. Yəni, Azərbaycanda heç bir polis, heç bir zaman Azərbaycan xalqının tanınmış övladlarını bu hamıya aiddir. Heç kimi vurmaq olmaz, heç kimi döymək olmaz. Amma məxsusən xalqın önündə olan, zamanında dövlət vəzifələri daşıyan, dövlət katibi olan, deputat olan, bir çox Azərbaycan xalqına xidmətlər göstərən insanları bu şəkildə yüz minlərin qabağında döymək olmaz. Və Real televiziyasında yayılan səs yazısını yəqin ki, izləmişsiniz. Mən çox təəssüf edirəm. Mir Şahin Azərbaycanın ən tanınmış jurnalistlərindən biridir. Mir Şahin Azərbaycan jurnalistikasının tarixində yeri olan jurnalistlərdən biridir, amma Mir Şahin Real TV ilə bir yerdə Azərbaycan jurnalistikasında eyni zamanda tarixdə qalacaq çox ağır və çox ləkəli işlərdən işlərlə məşğuldur təbii ki. Mən onun fəaliyyətini dəyərləndirmək istəmirəm, amma Gültəkin Hacıbəylinin səsinin yazılması da bir skandaldır. O səsi kimlər yazıb, o da skandaldır. Ümumiyyətlə, Amerikanın və Avropa Birliyinin təmsilçisinin səsini yazmaq ayrı bir skandaldır. Məhkəmə qərarı olmadan, heç bir xəbərdarlıq olmadan, heç bir cinayət təqibi olmadan və Gültəkin xanımı bu işdə casusluqda ittiham etmək ayrı bir skandaldır. Təbii ki, peşəkar jurnalistlər belə şeylər eləməz və Mir Şahin də çəkdiyi həmin o video süjeti çox qısa zamanda sildi. Azərbaycan dövlətinə başa düşdü. Bu dövlət idarə edənlər başa düşdülər ki, nə qədər böyük yanlış ediblər. Təkcə Mir Şahin silmədi. Mir Şahindən götürüb o videonu təqdim edən Eynullah Fətullayev də sildi və üstəlik də üzr istədi. Yəni, Azərbaycan mətbuatında olmayan şeylər olur. Heç bir zaman bu mediada belə bir şey olmur. Bu dövlətin idarə etməsi mən hər zaman deyirdim, sanki iki idarə etmə var. İndi sanki bir 5, 6, 7 yerdən dövlət idarə olur. Və son sualımız Əvəz bəy. Yəqin siz təcrübəli jurnalist kimi də bu məsələyə diqqət ayırmışsınız. Sizlər son piketdə və aksiyada jurnalistlərə demək olar ki, tam olaraq şərait yaradılmışdı ki, işlərini görsünlər. Yəni, heç bir təzyiq olmurdu. Şəxsən mən də orada iştirak eləmişəm. Heç bir, yəni istədiyin kadrı götürə də bilirsən, çəkə də bilirsən, hər yerə girə də bilirsən. Sizcə belə davam edərsə, yəni eyni bu aksiya iştirakçılarına da bu azadlıq nə vaxtsa verirlər, yox sadəcə elə gözdən pərdə asmaq üçün sadəcə jurnalistlərə verilir? Bilirsiniz, jurnalistlərdən orada zərər çəkənlər oldu. Bəli, Nurlan Qəhrəmanlıya yanlışlıqla bir təpik deyib, mən belə bilirəm. Həm Nurlana, həm Mehman Hüseynovu həbs elədilər, həm deyək ki, Şirin Cəfərlinə, deyəsən, ona da biraz təzyiq oldu. Məni mitingə doğru gələrkən yolda saxladılar, bir saatdan sonra buraxdılar. Yəni, bunlar xırda detallar, amma təbii ki, ümumən polis çox yumşaq davranıb. Amma mən bunu elə hesab eləmirəm ki, bu polis jurnalistlərə hörmətindən yumşaq davranıb. Çox maraqlı bir əl Əli Kərimlini bu vəziyyətə salandan sonra, mitingdə bu hadisələri törədəndən sonra çox maraqlı bir əl. Hətta polislər jurnalistlərə göstərilmiş ki, bunu da çək. Onu da çək. Onu da, hətta jurnalistlərə polislər göstərir. Sanki hansısa bir əl bu vəhşilikləri hansısa bir ərə göstərmək üçün çəkdirib. Yəni, mən inanmıram ki, polis jurnalistləri tolerant davransın.
Bu da bilərəkdən olunan şeylərə oxşuyur. Ümumiyyətlə, hələ bu yaxın zamanlarda çox şeylər açılacaq. Bunun hamısı Əli Kərimlinin başına gətirilən oyunun tərkib hissəsidir. Yəni 19 oktyabr mitingi sadəcə tək başına Əli Kərimlinin cəzalandırma aksiyasıdır. Amma niyə belə cəzalandırılıb, niyə jurnalistlərə hər tərəfdən imkan yaradılıb ki, çəkin bunu da verin, onu da verin? Onlar hamısı çox maraqlıdır, müəmmalıdır və yəqin zaman-zaman cavabını verəcək. Təşəkkür edirik.